Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. ATV-də yayımlanan Əbizimlə sənə gərginlik pik həddə çatıb. Milli AS xəbər verir ki, canlı efir zamanı yaşanan ailə münaqişəsində qardaşın bacının üzərinə getməsi hiddətə səbəb olub. Başına gələnlərdə bacısını da ittiham edən qardaşın görüntüləri müzakirə mövzusu olub. Övladları arasında qalan ananın çarəsizliyi məyus edib.